Euronews xəbər saytı Macaristan'da keçirilən böyük dəbilqə turniri haqqında dərj etdiyi məqalədə qalıb judoçumuz Hidayət Heydərova da yer ayıb. Məqalədə bildirilir ki, 73 kq çəkiliş rəcəsinə yarışan Heydərov dünya çempionu olan Gürcüstanlı Laşa Shavdatashvili-ni golden score-da geridə qoyub. Judoçumuz müsabiqəsində bildirib ki, o çox inamlı, eyni zamanda karyerasında çox önəmli mərhələ olan final üçün həyecanlı idi. Bu səhər oyananda özümü gümrah hiss edirdim və finalda olacağımı bilirdim. Həllədici görüşə çıxanda isə artıq əmin idim ki, qələbəni heç vaxt rəqibimə verməyəcəm. Buna görə də qızıl medal qazanacağıma əmin idim. Statın sonu. Beynəlxalq judo federasiyasının rəsmi saytında Hidayət Heydərovun finalda yarışdığı güclü rəqibi Larsha Shavdatuashvili-nin ləqəbinin ölümsüz olduğu vurğulanıb. Lakin Golden Score-da Tevazari ilə qalib gələn Heydərov Laşa'nın hegemonluğuna son qoyaraq möhtəşəm döyüş nümayiş etdirib. Bununla da Hidayətin Budapeştdəki performansının bütün stereotipləri qırdığı qeyd olunub. He was thrilled to win such a momentous match.